Azərbaycanın, Odlar yurdunun gözəlliklərini neçə-neçə şairlər, yazıçılar, rəssamlar, bəstəkarlar vəsf edib. Hər kəs öz işi, əməli ilə ona olan sevgisini dilə gətirir. Amma yəqin ki, heç bir his onun uğrunda ölmək qədər şərəfli, qürurlu deyil. Adı vətənlə qoşa çəkilən oğullardan biri də Şahbazov Fəxrəddin İbrahim oğludur. O, 22 yanvar 1950-ci ildə Bakı şəhərində doğulub. Orta təhsilini də burada alıb. Hərbi xidməti başa vurduqdan sonra ali təhsilini yekunlaşdıraraq Azərbaycan Teleradio şirkətində operator olaraq işə başlayıb. 20 il sərasər bu ildə çalışıb. 1988-ci ildə ermənilərin Qarabağa basqınları zamanı Fəxrəddin tez-tez həmin bölgələrə gedir, qaynar nöqtələrdən hazırlanan verilişlərdə böyük səylə çalışırdı. 1991-ci ilin noyabr ayında Azərbaycan Teleradio şirkətinin bir qrup əməkdaşı yenə cəbhə bölgəsinə ezam olunur. Fəxrəddin Şahbazov da bu qrupun tərkibində idi. Onlar Ağdam rayonu ictimaiyyəti ilə Respublikanın rəhbər işçilərinin görüşündən reportaj hazırlamalı idilər. Bu zaman ermənilər Xocavənddə yeni təxribata əl attılar. Beləliklə, hadisə yerinə getmək qərarı alındı. 20 noyabr 1991-ci il Mi-8 vertolyotu Ağdam istiqamətində havaya qalxdı. Çox keçmədi ki, Xocavənd rayonunun Qarakənd kəndi yaxınlığında iri çaplı pulemyotlardan atışa tutulan helikopter parça-parça oldu. Həlak olanlar sırasında teleoperator Fəxrəddin Şahbazov da var idi. Azərbaycan Respublikası Prezidentinin 4 dekabr 1992-ci il tarixli 344 saylı fərmanı ilə Şahbazov Fəxrəddin İbrahim oğluna ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adı verilib. O, Bakıda, Şəhidlər Xiyabanında dəfn olunub.